Ölkə daxilində olduğu kimi xaricdə yaşayan azərbaycanlılar da bu günlərdə bir nəfər kimi vətən müharibəsinə səfərbər olub. Avropa Azərbaycanlılar Konqresinə daxil olan diaspor təşkilatları fəaliyyət göstərdikləri ölkələrdə aksiyalar keçirir, siyasi qurumları, beynəlxalq təşkilatları, yerli əhalini cəbhədə baş verən proseslər Azərbaycanın haqlı mübarizəsi barədə məlumatlandırırlar. Həm də cəbhədə ucuzaraq daha da aqressivləşən, məğlubiyyətin əvəzini xaricdəki soydaşlarımızdan çıxmağa çalışan, kütləvi şəkildə yalan informasiyaları yayan erməni lobbisinə qarşı mübarizə aparırlar. Demək olar ki, hər bir Avropa ölkəsində etiraz aksiyaları artıq təşkil olunmuşdur. Dövlət Yasa Komitəsi ilə birlikdə layihələr həyata keçirilir. Bilirsiniz ki, erməni lobbisi uzun illərdir ki, müharibənin dini mübarizələr kimi qələbə verirlər. Ermənistana, ermənilərə qarşı olan soyqırım aktlarının davam etdirilməsi barədə yalan məlumatlar yayırlar. Və Avropa Azərbaycanlılar Konqresinin Avropanın, dünyanın bəzi media orqanlarının yazdığı yalan məlumatları ifşa edirlər. Hər bir ölkədə media qurumlarına məşruplar, məlumatlar göndərilir, yeni-yeni faktlarla təmin olunurlar və ümumiyyətlə həm beynəlxalq institutlara, beynəlxalq təşkilatlara, qurumlara, o cümlədən Birləşmiş Millətlər Təşkilatına, NATO-ya, Avropa Parlamentinə, Avropa Komissiyasına, QUAM, ODKB və digər bütün beynəlxalq təşkilatlara məlumatların ötürülməsi davam edir. Bundan əlavə Konqresimiz bütün ölkələrdə demək olar ki, Azərbaycana həm cəbhəyə, həm zərər çəkmiş insanların şəhid ailələrinə humanitar maddi yardımlar təşkil edirlər. Avropa Azərbaycanlar Konqresi müxtəlif ölkələrdə fəaliyyət göstərən təşkilatların rəhbərləri bir flashmob şəklində, yəni video rolik şəklində müraciət də qəbul etmişlərdir. Avropa Azərbaycanlar Konqresinin müxtəlif ölkələrdəki nümayəndələri yenidən cənab prezidentə müraciət etdilər. Ali Baş Komandanımıza, çünki Qarabağ müharibəsi bizim də müharibəmizdir və biz hər zaman Ali Baş Komandanın əmrini gözləyir və bu ölkələrdə səfərbər olmağa hazır olduğumuzu bəyan etdik. Çünki Azərbaycan diasporası, Azərbaycan xalqı ilə bir yerdədir. Biz bütün cəbhəmizdə vətən müharibəsinin gedişatını diqqətlə, günlərlə, saniyələrlə, dəqiqələrlə izləyirik və hər zaman xalqımızla birlikdəyik. Xalqın sevincini, qələbəsini birlikdə həyata keçirməyə hazırıq və bu da belə davam edəcəkdir.